bir mövzudan danışacağız ki. Mənə elə gəlir ki, hamının diqqəti doğrudan da burada olmalıdır. Mən anayan verilişinə baxırsınız. Burada təkcə analardan söhbət getməyəcək. Yenə də bütün cəm şəklində ailə müdaxiləsi mütləq olmalıdır. Uşaq gəlir dünyaya, bəli, ailə sevinir, böyüyür və ata işə gedir, ana işə gedir. Uşağa kim baxacaq? Sual yaranır. Bağçalarımız var, dayələrimiz var, nənələrimiz var, bəli, hətta olur ki, qonşuya da etibar edirik. Amma əslində biz uşağı həqiqətən də kimə etibar etməliyik? Ailədə sual yaranır. Bəzən hətta mübahisə də düşür ər-arvad arasında. O deyir, yox, mənim anam baxacaq. O deyir, yox, mənim anam baxacaq. Nənə deyir ki, yox, öz uşağınızdır, gedin özünüz böyüdün, biz sizi necə böyütmüşük? Yəni, müxtəlif suallar ortaya çıxır. Anaları maraqlandıran ən vacib suallara cavab. Dayələri biz necə seçirik? Bu çox acınacaqlı bir haldır. Diqqətlə qulaq asın. Çox bağçalarda gəzdim. Mənim uşaqlarım anam baxa bilməz. Tapacağım istənilən dayə qeyri peşəkardır. Ürəyi uşaqlara yanan insanlar bəli olmalıdır. Tükürpədici faktlar. O bağçadan uşaq öz başına çıxıb getmişdi. Ana, axşam ancaq bu dayədən danışacaq. Görək o dayı orada nə edəcək? Bilmədiyimiz həqiqətlər. Dayə neçə yaşında olmalıdır? Sertifikatım var, sənin uşağına baxa bilərəm. Niyə axı bu koftanı dəyişməmsin? İkinci dəfə onu deyə bilmirsən. Və bugünləri təəssüf olsun Azərbaycan valideyni savadsızdır. Ən azından vicdan olmalıdır. Valideynlər bilməlidir. Ünsiyyət qurmaq lazımdır müəllimlərlə. Birazdan. Qonaqlarımızı istəyirəm sizin diqqətinizə çatdırım. Gözəl xanım, gözəl ana, gözəl müğənni. O qədər gözəlliklər var ki bu xanımda. Hamısı Gülayda cəmləşib. Gülay, xoş gəldin əzizim. Təşəkkür edirəm, Mətan xanım, minnətdarım. Salamlayıram sizləri. Və digər qonağımız, veriliş başlamazdan əvvəl dedim, aha, çox maraqlı müsahibimdir. Çünki o da mənim kimi, belə desək də, bir yerdə dincə oturan insan deyil, emosionaldır və öz fikirlərini də çox rahat şəkildə ifadə edə biləcək. Təhsil İdarə Etmə Şəbəkəsinin rəhbəri Rasif Dünyamalı. Xoş gəlmişsiniz Rasif, necəsiniz? Çox sağ olun, yaxşı. Həmişə yaxşı olun. İlk öncə elə ikinizə sual verim. Gülay, bəli. Sənə kim baxıb? Baxça baxıb, nənə baxıb, ana baxıb, ata baxıb, kim böyüdüb sənin özünü? Əsas o da anam dünyaya gətirib. Kim böyüdü? Və nənəm. Yəni əziyyətimizi nənəm çəkib. Nənə çəkib? Anam evin bir övladıdır. Aha. Və biz üç bacıyıq. Üç bacının üç nənə baxıb. Nənə baxıb. Aha. Rasif isə deyir ki, mən heç vaxt razım olmaram ki, mənim anam və yaxud da ki, qaynanam uşağa baxsın. Hə? Amma... Hə? Rasif elə deyirdi. Mətən xanım, məsələ ondadır ki, Ana da bir, ananın ailəsi ayrıdır, bizim ailə ayrıdır, qaynanamız gilin ailəsi ayrıdır. Aha. Yəni, ümumilikdə bunları ayırmaq lazımdır. Yəni, hər kəsin ailəsi var və özünün ailəsinin formalaşdırdığı dəyərlər var. Və o ailənin dəyərləri fərqli olduğu kimi, bizim ailənin dəyərləri fərqli ola bilər və qaynanamız gilin ailəsinin dəyərləri fərqli ola bilər. O ailədən çıxmışsınız, amma onun dəyərlərini ayrı cür dəyərləndirirsiniz. Yox, məsələ ondadır ki, bugünləri onların yaşadığı dövrlə bizim yaşadığımız dövr fərqlidir. Bizim bizi gözləyən çətinliklər, bizi gözləyən yeniliklər başqadır. Onlarınki başqa olub. Və onlar ki, öz vaxtlarındakı gələcəklərini indi yaşayırlar. İndi fərqlənirmi 20 il bundan qabaqki dövrdən? Sözsüz ki, əlbəttə yox. Demək ki, 20 il sonra da fərqlənəcək. Biz bir yeni bir ailə olaraq ona hazır olmalıyıq. Aha. Yəni, hər bir gənc də belə fikirləşməlidir. Yoxsa o biri ailənin bir hissəsi olaraq qaldığı zaman orada tez bir... Gec bir problemlər yaşamaya başladı. Mən belə başa düşdüm ki, siz əməli başda çırt-çırt cızmısınız bu yox, ailə. Yox, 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 yox. Əməli başda burada iş gedib, ha? Yox, heç nə cızılmayıb. Sadəcə o, mən reallıqlardan danışıram da. Bugünləri uşaq tərbiyəsi... Tərbiyədən danışacaq hələ arasıdır. Mən nə demək istəyirəm? Bura bizim bugün daha bir qonağımız gəlməli idi. Gəlməli idi, gəlmədi. Niyə? Biz hətta rəsmi surətdə bir məktub yazdıq, ünvanladıq dövlət qurumuna, icra hakimiyyətinə ki, bizə bir rəsmi bir şəxsə göndərsinlər. Bizim bu bağçalarla bağlı, bizim dövlət bağçaları ilə bağlı gəlmədi.
bilmirəm, niyə gəlmədi, öz işidir, nə problem oldu, faktlardan çəkindilər, bəzən deyirlər, mətanət sərtdir, mətanətin suallarından çəkindilər, amma ehtiyac yox idi, sadəcə biz burada söhbət aparacaqdıq və ortaya bir faktı qoyacaqdıq, özünüz bilərsiniz. Hə, gəlin belə danışaq. Gülay, bir balam var, neçə yaşı var, Allah saxlasın. Çox sağ olun, sinkilərlə baxam. Bir qızım var, 4 yaş yarım. 4 yaş yarım, belə götürək, 4 yaş yarım artıq 5 demək olar, 5. Yox, 4. 4 deyək. 4 yarım deyək hətta. Çünki hər yaşın özünün xüsusiyyəti var. O yarımın da öz xüsusiyyəti. Bəli, 5 yaşındakı tamam başqa uşaqdır. Mən Rasifin xətrinə döyə bilmərəm. Başqadır, 4 də başqadır. Mən Rasifin xətrinə döyə bilmərəm. 4 yarım. Bəli, 4 yarım. Kim baxır? Adı nədir qızımın? Sahilə. Sahilə. Sahiləyə kim baxır? Mən ona qeyd edim ki, mənim övladım dünyaya gəldi. Və indi sənət insanları elə insanlar var ki, ilk gündən artıq yəni övlad yəni anaya, qaynanaya, bacıya qal kiməsə həvalə edir. Aha. Amma mən ona deyim ki, 40 gün bu uşağın 40-ı çıxana qədər demək olar ki, mən heç bir işimi götürmədim. Özüm 40 baxdım. Gün sırf bu uşaq yəni mənim nəzarətimlə, yəni istədim ki, 40-ını yəni mənlə çıxartsın. Aha. Bu uşaq mənlə olsun. Sonra isə təbii ki, sənət insanıyam, işim, gücüm. Biz qaynanamla bir evdə yaşayırıq. Ona görə də təbii ki, o da necə, yəni bir-birimizlə onu planlı şəkildə eləyirdik. Məsələn, bugün mənim işim yoxdursa, mən uşaqlanam, o gedir işini görür. Qaynanam işləmir amma. İşləyir. Yəni o iş olan günü mən bacarırdım ki, mən özümə işimi götürüm. Ya da anam gilə göndərirdim. Amma sonra uşaq artıq, yəni o yaşa gəlib çatdı ki, yəni artıq bağçaya vermək. Bağçaya gedir indi sahə? Gedir, 2 ildir bağçaya gedir. Aha, dövlət uşaq... bağçasıdır yoxsa özəl? Yox, yox, özəl bağçadır. Oho. Təbii ki, mən o bağçaya övladımı həvalə etməmişdən öncə çox bağçalarda gəzdim, baxdım yeməyinə, içməyinə, orada qalmaq şəraiti. Bax, indi səhər 9-dan 6-ya qədər, yəni arxen əllərdə olmalıdır. Bu bağça, hansı ki, mənim övladım o bağçadadır, çox xoşuma gəldi. Yəni, nə barədə? Həm təmizliyi, həm səliqə. Düzdür, kim də nə qədər yaxşı baxsa bu anadır, yəni insanın özü kimi baxmaq bu qeyri-mümkündür. Amma ki, artıq mənim qızım 4 yarımdır, amma ki, artıq o uşaq ingilis dilində sayır, ingilis dilində rəngləri bilir, aha, rus dilində, yəni mən peşman nənənin deyiləm. Nənənin yanında qalsaydı, nə rus dilində yo, biləcəkdi, nə ingilis yo, bir dilində sayabiləcəkdi. Hə, təbii ki, evdə rus dilində, ingilis dilində yəni, bilən yoxdur. Amma yəni sırf bağçada artıq o müəllimələrin peş yəni borcudur bu. Niyə dedim? Uşağa. Sənin nənən böyüdü. Nə sənə vermədi ki, deyirsən ki, heyif nənəm məni böyütdü, düzdü, zəhmət çəkdi. Amma nənə səni nəyə vermədi? Nə verə bilmədi sənə o rus dili, ingilis dili? Bax bunu demək istəyirəm. Yox, bilirsiniz necədir? Baxın, mənim nənəm böyüdüb. Amma mənim sənətimi əlimə, yəni belə məni bu səviyyəyə gətirib çıxartmaq, sənətimin dalınca aparmaq, məni bir sənət yiyəsi eləyən insan mənim anam olub. Aha. Amma mən indi sənət insanıyam. Mən övladımı çatdırmıram. Sözsüz ki, sözsüz, ona bəli. Görə də fikirləşdim ki, övladımı yəni bağça, yəni bağçaya. Mən peşman deyiləm. Deyilsəm. Özəl bağçadan danışdıq və onlar o mövzulara toxunacaq. Dövlət bağçalarındakı vəziyyət niyə məhz sırf özəl bağçanı seçdi, onu da biz. Amma Rasif deyir ki, yox, mənim uşaqlarım anam baxa bilməz. Yəni etibar etməyib. Neçə uşağınız var? Bu məsələni etibar üzərindən qoymayaq. Hər kəs neçə uşağınız edir. Var, cənab Rasif? Günləri bizim 2 uşağımız var. Elə ailəmiz. Düz bu günləri, sabah yenə nəsə gözlənilir? Ola bilər, yəni ola bilər, yaxşı. Allah saxlasın. Oğlanlardır, qızlardır Rasif. İkisi də oğlandır. Neçə yaşları var? Demək, birinin 2 yaş 11 aylıqdır. Hardasa 3 gündən sonra olacaq 3 yaşı. Yox, elə deyək ki, 2 yaş nə qədər? 2 yaş 11 ay. Ay, sağ 3 günün də özünün bir, özünüz dediniz. Bəli, bəli. Bəli. 4 ya, o birisinin isə 4 yaş 11 aylıq. Allah saxlasın, gözəl. Bəli, mənim anamın ona verə bilməyəcəyi nə var? Mənim nə var? Anamın ona verə biləcəyi nə var? Birinci onu danışaq. Biləcəkdən deyək. Biləcəyi nə var? Tamilə xanım. Diqqətlə qulaq asın, bax, xahiş edirəm, bəli. Tamilə xanım. Və bunu, buna bütün analar qulaq asın, nənələr qulaq bəli, asın. Bəli, mütləq. Nənələrin verə biləcəyi nə var? Nənə qarşılıqsız olaraq və heç bir şey gözləmədən və bunun sərhəddi yoxdur. Sərhədsiz bir sevgi verə sevgi. Bilər. Aha. Qayğı verə bilər, o uşağı qucaqlamaq, onun nəvaziş göstərmək, aha, sevmək, layla oxumaq, bunları verə bilər.
bunun heç bir yerdə qarşılığı yoxdur. Nənələr bunu verə bilər. Amma nənə mənim uşağıma akademik tərəfdən inkişaf elətdirə bilməz. Sosial tərəfdən inkişaf elətdirə bilməz. Bunu nənə eləyə bilməz. Bunu eləmək üçün mütləq bir mühit lazımdır. O mühit hardadır? O mühit öz mühit olmalıdır o mühit. Uşaqlardan ibarət bir mühit olmalıdır. Öz yaşlarından ibarət mühit olmalıdır. O hal-hazır ki, sistemdə bir bağçadır. İndi hal-hazırda onun alternativləri yaranır, müəyyən uşaq inkişaf mərkəzləri yaranır, bəli, müəyyən studiyalar yaranır və s. Amma bu studiyalar akademik inkişafı təmin edir, fiziki inkişafı təmin edir, sosiallaşmanı təmin edir. Emosional inkişafı nənə verdiyi qayğı kifayət eləyə bilər. Bəsdir, düzdür. Amma öz yaşıdının empatiya, öz yaşıdının duyğularını necə duyacaq? Duya bilməyəcək, çünki nənəsidir. Özüdür. Bu yaşıda deyil, bəli, və, bəli. Və bütün günü bir evdə otururlar onlar. Ondan nə öyrənə bilər? Nənə açıb telefonu öz qudası ilə danışanda, o qudası ilə danışdığı sözü öyrənə bilər. Ancaq, axşam məişət, da anaya deyəcək. Bəli, məişət söhbətlərini bəli, öyrənə bilər. Və günləri biz bağçalarımızda fikir veririk. Gələn uşaqların əksəri məişət söhbətləri eləməkdən xoşları gəlir. Yeni gələn uşaqlar. Və bu çox acınacaqlı bir haldır. Yəni, bir günlər 5 yaşındakı uşaq məişət söhbətlərindən danışır. Necə deyim ona? Yəni, bu valideynlərin pedagoji səriştəsizliyinin nəticəsidir. Anam dedi ki, ay kişi, pul verməni o dedi, yoxdur. Yəni, bu söhbətlər gəlib öz aralarında təkrar edirlər. Və bu heç də uşaqdan gözlənilən nəticə deyil də və bunun beynəlxalq standartları var, uşaq inkişafının beynəlxalq standartları var. Bu bütün dünyada qəbul olunmuş bir şeydir. Yəni, biz özümüzdən də Amerika burada çıxartmayıq. Biz azərbaycanlılar xoşlayırıq velosiped düzəltməyi. Hansı ki velosiped var da, oturub onu sürə bilərik. Amma xoşdurur ki, birin yeni velosiped icad eləyə deyək ki, bunu biz icad eləmişik. Siz elə dediniz ki, siz velosipedlərə qarşı xüsusi deyəsiniz, simpatiyanız var. Və bu günləri bu uşaq inkişaf standartlarını biz tətbiq eləmirik. Tətbiq elədiyimizdə səhv tətbiq edirik, sürə bilmirik, yıxılır. Əziz nənələr, əziz ürəyim mənim nənələr, analar, qaynanalar. Yəni, burada indi xətirlərinə dəyəcək ki, nə olub ki, nənə baxan uşaq necə olur ki, nə olub, gül kimi, tərbiyəli. Amma əslində uşağın bir dövrü var ki, Gülay düz deyir, qaynanam baxdı, uşaq artıq böyüdü, çox sağ olsun onun qaynanası və mən... Artıq demək istəyirəm ki, yaş dövrü var ki, uşaq hansı ki artıq cəmiyyətə adaptasiya olmalıdır. Hı. Mütləq, Rasif tamamilə doğru buyurdu ki, uşaqlarla təmasda olmalıdır. Amma bir şey də var, dayə. Son zamanların böyük bir problemidir. Hətta bəzi valideynlər, bəlkə də deyir ki, mənim uşağıma, dayə də demirlər də, nyanka belə deyirlər, hə? Nyanka baxır, bəli, dayə baxır. Filippindən nyanka gətirmişik, Filippinlə... o baxır, yaxud Qazaxıstandan dayə gətirmişik. Ancaq Filippin Rus dilində dayə hal-hazırda şeydir, məşhurdur, Rusiyadan dayələrimiz Rus dilini bilmək üçün bağçalarımız var, Rus dili də öyrədilər, İngilis dili də öyrədilər. Belə Filippin dilini öyrənmək istəyirsiniz, o dili də müəllimini gətirərlər, öyrədərlər. Söhbət bundan getmir. Dayələrdən, gəlin bir balaca dayələrdən danışaq, sonra biz keçəcəyik bu özəl dövlət bağçalarındakı şəraitə. Niyə analar, hətta o deyir, bir misal var ya bizim dilimizdə, deyir, ağzımızdan kəsdik, o pulu verdik, amma qoy, özəl olsun, uşağımıza rahat olsun. Bəli, deməli belə, dayələri biz necə seçirik? Gülay məsəl üçün, deyirəm ki, ay Gülay, mənə bir dayə tap. Gülay deyir, yaxşı, qonşum yaxşıdır. Gülay üçün yaxşıdır. Mən bilə bilmərəm ki, Gülayın qonşusu mənim uşağıma necə dayı olacaq. Nə qədər etibar etmək olar dayələr arasında? Azərbaycanda dayə institutu peşəkar deyil, qeyri-profesionaldır. Bunu bir dərə, bir ilkin olaraq onu, yəni bütün valideynlər onu bir kənara yazsınlar özləri üçün. Yəni tapacağımız istənilən dayə qeyri-peşəkardır, profesional deyil. Profesional olmaq üçün bunun məktəbini oxumaq lazımdır. Bunu oxumaq lazımdır. Gəlin bu günləri açaq, deyəsiniz ki, elə nə oldu, hər şey standart standart, amma uşaq dayə kimdir? Uşaq inkişaf standartlarını bilən adamdır. Uşaq mütəxəssisidir. Bu günləri açaq, açsınlar o standartları, evlərində kimin dayələri var, qoysun o dayə, soruşsun, 2 yaşındakı uşaq fiziki inkişaf üzrə nəyi bilməlidir? Bəli. O görə o dayə ona cavab verəcək, yox. Və bu günləri dayələrimiz, bəli, dayələrimiz var, ali təhsilləri var, yəni evlərdə də hal-hazırda fəaliyyət var. Biz bunu deməklə o demək deyil ki, bütün dayələr pisdir. Hamısını demirik, bəli, elə savadlıları var ki, bəli. Bəli,
Dayılarımız ali təhsil olan var, orta ixtisas təhsil olan var. Necə seçsin valideynlər? Seçim, necə? Seçim məsələsi o standartdır. Onu qoymalıdır qabağına, uşaq inkişaf standartın. Sual verməlidir. Ay, filan kəs, o filan kəs. Mənim uşağım bir yaş yarımda nə ilə eləməlidir? Sən bilirsənmi bunu? Deməli, valideyn. Valideyn özü həmin o şəxslə... Bəli, ünsiyyətdə olmalıdır, onun biliyin savadını öyrənsin. Yoxsa əgər bir məsələ var, sən dayəni nə üçün tutursan? Əgər ana evdə olacaqsa, dayə sadəcə ona ev işlərində kömək eləyəcəksə, o başqa məsələ. Bəli. O zaman onun fərqi yoxdur, o sadəcə sənə köməkçidir. Amma sən uşağını qoyarsan onunla ki, inkişaf eləsin, mən gedim işləyim, bu zaman o dayə ciddi, həm akademik tərəfdən, həm emosional tərəfdən, həm sosial tərəfdən, bəzi dayələrimiz var, üzümüzə gülür. Amma onu bir vəziyyətə salanda, sosial drama, yəni bir teatralini bir şey quraq, o dayəni salaq o vəziyyətə, görək o dayə orada neyiniyəcək? Neyiniyəcək, heç nə. Və günləri kameralardan müxtəlif şey, sürücətlər çıxır YouTube-da. Döyəcək, kışkıracaq, emosional baskı göstərəcək. Günləri hamı zorakılıqdan, fiziki zorakılıqdan danışır. Bəli. Amma fiziki zorakılıqdan ən pisi, fiziki zorakılığın nəticəsini biz anında görürük. Və ona müdaxilə eləyə bilirik. Amma psixoloji, emosional deyək bunun adı, o emosional zorakılığın biz nəticəsini indi görmürük. Aha. Onu 1 il, 2 il, 3 ildən sonra görürük. Gülay, niyə dayəyə vermədin? Adətən, məsəl üçün, bax, sənin kimi iş xanımları dayələrə daha çox üstünlük verir. Yəni ki, deyir ki, yox, qaynanam da yazıqdır, qoy, o da işi var, gücü var. Ümumiyyətlə, bax, Kamillə bir yerdə həyat yoldaşınla sırf nənə baxsın deyə, yəni ilk aylarında, yoxsa dayəni tutmağa nə, mən bilirəm ki, imkan da oldu. Yox, ümumiyyətlə, yəni, mən bir söz deyim, mən əzəl gündən, yəni yoldaşımla, yəni biz söhbət eləmişik ki, yəni dayə, yəni bu olmayacaq. Yəni niyə? Sırf o deməkdir ki, mən burada indi dayələri pisləmək fikrim yox. Mənim yəni elə rəfiqələrim var ki, yəni əksəriyyətinin övladlarına dayələri baxır, amma əksəriyyətinin də dayəsi qohumdur. Ya ananın bacısıdır, ya ananın xalasıdır, ya ata tərəfdən, yəni evin içi olan qohumdur. Mən şəxsən evin içi olmamalıdır əslində. Yəni evi, bilirsiniz, biraz o daha yaxşı olar ki, yəni qanı qanından da, canı canından da biraz daha çox. Yəni amma elə insanlar var ki, yad bir dayədən elə gözəl yarayıb, ana axşama ancaq bu dayədən danışır ki. Dedin qanı qanından. Bax, bir əlimizdir, beş barmaq, bu da bizimdir. Düzdür, eyni deyil, eyni. Amma mən həvalə eləmərəm. Dayəyə inanmırsan. İnan 50% o zaman yəni yəni inana bilərəm ki, evdə yəni kimsə olsun. Yəni o evdə o uşaqla o dayə olmasın. Yəni yaşayışda kimsə olmalıdır. Bax, bizdə çox gözəl dediniz ki, elə bir qurum yoxdur, elə bir məktəb yoxdur. Məsələn, çox xarici filmlərdə izləyirik də, onlar bütün yoxlayırlar, araşdırma gedir. Nə iş görmüsən, böyük əməlli başlıqda dialoq gedir valideynlə o dayə arasında. Savadına kimi siz düz vurğuladınız, mütləq dayə savadlı olmalıdır. Və bir tərəfdən də bizdə bax tuturuq da ki, hə, bu filan kəs bizə bunu dedi ki, bu çox gözəldir, mənim uşaqlarıma da baxıb. Hə, yaxşı sabahdan gəlsin, mənim uşağıma baxsın. Biz araşdırmırıq. Bu insan xəstədir, bu insanı bəlkə yoluxucu nə isə var, mənim uşağıma salacaq, mən bilmirəm nə cür oyuna münasibət göstərəcək. Bax, bu aspektdən biz çox zəifiyik, çox deyərdim ki, bəlkə də savadsızıq. Bilirsiniz, orada sertifikasiya deyilən bir şey var. Yəni, dayı olmaq istəyən adam gedib sertifikat almalıdır, hansısa bir qurum olmalıdır. Yoxsa nazirliklə mi, sosial müdafiə, əmək və əhalinin sosial müdafiə nazirliklə mi, hansısa bir qurum olmalıdır. Bu adam gedib imtahanını verməlidir orada. Aha. O şərtləri, sağlamlıq, tibbi kitabçasını, sağlamlıq arayışını, nə bilim, təhsilini təsdiq edən sənədi aparıb ora göstərməlidir, girməlidir, imtahanını verməlidir, psixoloqun nəzarətindən keçməlidir, psixoloqun qiymətləndirməlidir və sertifikatını verməlidir. O adam o sertifikatı almalıdır, nə gəlməlidir Rasifin yanına ki, mən sertifikatımı ver, sənin uşağına baxa bilərəm. O qədər şey sadaladınız ki, onların hamısından keçincə uşaq böyüyər. Amma bu sistem bugünləri qurulmasa, bugünləri evlərdə nə qədər sosial, emosional təzyiqə məruz qalan uşaqlar var. Qurulacaq sizcə? Mən inanmıram. Onun üçün sadəcə çağırmalıdırlar bir neçə mütəxəssis, deməlidirlər, gəlin bunu quraq. Bu haqda danışmalıdırlar, düşünməlidirlər. Elə biz də çağırdıq da, niyə gəlmədilər ki? Gələrdilər, bəlkə bizə bir gözəl bir məsləhət görəcəkdir. Biz burada neyini sıxmırıq, boğmuruq, kəsmirik, doğramırıq. Daha hansı problemlərə toxunduq bu mövzuda? Birazdan biləcəksiniz.
Anaları maraqlandıran ən vacib suallara cavab. Dayə neçə yaşında olmalıdır? Hal-hazırda psixoloji, emosional olar hazırdır mı? Aha. Kiminsə uşağına baxmaq üçün. Niyə axı bu koftanı dəyişməmsin? İkinci dəfə onu deyə bilmirsən. Serial müzakirə edir orada divanda oturub, kimlənsə uşaq da orada nə edir bilinmir. Aha. Və bu günləri təəssüf olsun Azərbaycan valideyni savadsız. Bilmədiyimiz həqiqətlər. Girdiyiniz zaman sizi kim qarşıladı və direktorun otağı hardadır? Mən şəxsən o qapıya 2 dəfə getdim. Niyə? Hamısı uşağın nəzarətsiz qalmasın. Gülay nə qane etmədi? Mənim buna ehtiyacım olmayacaq. Birazdan. Günləri evimizə götürdüyümüz dayələrin adi bir şey, yəni onların heç bir müqavilə bağlanılmır. Yəni aha. Hətta o dayələr belə, yəni belə deyək də, əmək qanunvericiliyi ilə onların heç bir stajları hesablanmır. Onların bizim qarşımızda heç bir öhdəliyi yoxdur. Bir aramızda əmək müqaviləsi yaxud maddi, mənəvi məsuliyyət müqaviləsi heç bir şeyimiz yoxdur. Dayə neçə yaşında olmalıdır? Dayə olmalıdır, bir yaşına qədər valideyn baxmalıdır. Niyə? Ana baxmalıdır. Yox, dayənin özünün neçə yaşı? Ha, onu hər yerdə deyək. Dayənin özünün neçə yaşı olmalıdır? Dayənin özünün neçə yaşı olmalıdır? O uşağa reaksiya verə biləcək yaşda olmalıdır. Mən belə deyərim. Məsələn də? Neçə yaşdan başlayaq? 25 yaşdan mı, 30 yaşdan mı başlayaq? 25 yaşından da ola bilər, 21 yaşından da ola bilər. Aha. Bu onun psixoloji qiymətləndirməsi nəticəsində ortaya çıxır. Aha. Yəni bu adam hal-hazırda psixoloji, emosional olaraq hazırdır mı? Aha. Kiminsə uşağına baxmaq üçün. Hisslənəndə özünü idarə edə bilir mi? Olur ki, uşaqlarımız qüsurlu doğulurlar. Bundan utanmaq olmaz. Bəli. Bundan çəkinməyin. Autizmdir. Onun da bir yolu var. Mütəxəssis. Evdə uşağı öz-özünə qapandırmayın. Ay, nənə baxdı. Mən tamamilə razıyam. Nənə onu inkişaf etdirə bilməyəcək. Allah bütün nənələrin, anaların canını sağ eləsin. Ana onu inkişaf etdirə bilməyəcək. Xüsusi onları yəni yönəldən insanlar var, mütəxəssislər var, bunu demək istəyirəm. Mütləq uşaq bağçasına getməlidir. Mən bunu arzulayıram. Bölgələrimizdə də o qədər faciə olur ki, bölgə 3 yaşında, 5 yaşında uşaqlar, hansı ki, həmin saatda uşaqlar bağçada olan anda ana gedir öz işinə, həyət, baca, ev. Mən bilirəm, rayonda, kəndlərimizdə qadınların işi gücü çoxdur. Nə qədər oxuyuruq, nə qədər elə xəbərlər gəlir ki, 3 yaşında uşağın üstünə isti su dağıldı, kanala düşdü, boğuldu. Niyə? Hamısı uşağın nəzarətsiz qalmasın. Amma inandırım ki, sizi uşaq bağçaya gedirdi. Mən də uşağı bağçaya qoymuşdum. O qədər rahat idim. O qədər rahat idim ki, bilirdim ki, uşaq bağçadadır və tam nəzarətdədir. Amma yenə də deyirəm ki, dayələrimiz var ki, gözəl baxır. Yəni bu çox az faiz təşkil edir, elə deyilmi Rasif? Rasif demişkən, o çox azdır elə insanların, savadlı insanlar. Amma dayələr də var ki, aldı. Aha, serial müzakirə edir orada divanda oturub, kimlənsə uşaq da orada nə edir bilinmir. Yaxşı, bu uşağı dayə etibar etdi və telefonu aldı, başladı axşamki seriyada nə olmuşdu, bir-birlərinə bütün seriyanı danışırlar, hələ anons deyirlər ki, gələcək seriyada nə oldu və uşaq orada nəsə bir şey elədi. Və uşağa nəsə bir zədə dəydi, xəsarət dəydi. Onda necə olacaq? Heç bir məsuliyyəti yoxdur. Heç bir məsuliyyəti yoxdur. Bəli, çünki sizinlə onun arasında bu rəsmi olaraq heç bir sənədiniz yoxdur. Aha, sabah deməli mənim heç bir sənədim rəsmi yoxdursa, bu necə deyir, notariat burada bir möhür qoymadısa, deməli sabah mənim uşağıma dayə cavabdeh deyil. Bəli, o qapı, həmin dəqiqə qapını açıb çıxıb gedə bilər və onun heç bir məsuliyyəti yoxdur. Aha. Və bu günləri təəssüf olsun Azərbaycan valideyni savadsızdır. Mən bunu açıq... Bunu hamısını açıq, Şamil Əmək mən açıq şəkildə deyəcəm. Yəni, bu 10% hələ ki şey demək deyil. Bütün Azərbaycan təmsil eləmək deyil. Amma 90% savadsızdırsa, öz uşağını, yəni dünyaya uşaq gətirməklə o demək deyil ki, mən artıq uşaq inşafı üzrə mütəxəssisəm, mən uşaq üçün hər şeyi bilirəm, mən bildiklərim doğrudur və bugün bütün 90% analar elə fikirləşir. Mən dünyaya uşaq gətirmişəmsə, Rasif, sən mütəxəssislərinlə bir yerdə dur qırağa, sən qərar verə bilməzsən. Mən doğrusunu bilirəm uşağım üçün nə doğrudur. Amma bilirsiniz, o dərəcə bunu bütün analara şamil eləmək olmaz. Yox, demədi. Amma 90% dedi. 90% düzdür, düzdür. Amma ana yenə də başqadır da. Bir də ki, mən bir şey qeyd edeyim ki, bax, məsələn, bağçada övladı və bağçaya həval eləmsən, qarşılığı ilə maddiyyat ödəyirsən də, yəni çox da yüksək yəni, civar olmasın, yəni normal şəkildə, yaxşı məbləğ.
gedirsən bağça nədənsə xoşun gəlmir. Söylürsən ki, məsələn, mən dəfələrlə olub ki, demişəm ki, məsələn, mən bu şeyi xoşlamadım. Bu belə yaxşı Gülaxanın baş üstə. Yəni ikinci və bir də mən ani momentdə ora girəm, görəm ki, bu şeylər yəni qaydasında. Yox, təkrarlanmır. Çünki mən axı bunun qarşılığında bura maddiyyat ödəyirəm. Amma evdə anadır, bacıdır. Gəlirsən bir dəfə görürsən, kofta çirklidir məsələn. Niyə axı bu koftanı dəyişməmisiniz? İkinci dəfə onu deyə bilmirsən. Çünki anadır, bacıdır, incirlər, küsürlər. Hə, heç istəmirsən, baxmarıq sənin övladına. Yoxsa baxa bilmirik. Amma baxışa elədi ki, həm birinci növbədə yaxşı kollektiv olmalıdır, həm də ki, ora söz demək olur. Və təbii ki, nəticəsini də görəm. Halbuki deyirlər, uşaq məktəbə daxil olanda, gedəndə hazırlaşmalıdır. Mən artıq deyirəm ki, yəni, mənim buna ehtiyacım olmayacaq. Olmayacaq, tamamilə doğrudur. Və çox təəssüflər olsun ki, yenə də biz qonaq çağırdıq. Burada bir tərəfli biz iş görmürük. Dövlət yetərincə diqqət ayırır. Amma ki, bax, onu icra edənlər əgər zəifdirlərsə, dövlət ona neynəsin? İcra edənlər zəifdir. Elə insan var, ailə, yəni uşağını yaxın yerə qoymaq istəyir ki, atanın işinə yaxın, evə yaxın. Aparıb gətirmək asan olsun. Aparıb gətirmək yəni asan da olsun. Qane olunan bağçalarda yəni uzaq məsafələrdə olduğu üçün. Amma var, əlbəttə ki, bizim Heydər Əliyev fondu tərəfindən nə qədər gözəl bağçalarımız yenidən belə deyək ki, sökülüb, təzədən bərpa olunub. İçində də hər bir şəraiti, yəni bunu biz müşahidə edirik, görürük. Amma ki, bu yenə də valideynin zövqüdür. Valideyn öz seçimi nedir? Evladının rahatlığı üçün. Bir valideyn bağçaya girib seçim elədiyi zaman xüsusi nələrə fikir verməlidir? Aha, buyurun. Sağlamlıq məsələsi, qidalanma məsələsi, təhlükəsizlik məsələsi, təlim-tərbiyə məsələsi, uşaq inkişafı məsələsi, müştərilərlə əlaqələr hansı formada tənzimlənir. Sonra hal-hazırda unuturam. Yəni, xüsusi, bax, bu 6 saydığım məsələyə xüsusi diqqət eləmək lazımdır. Siz müsahibənin yerində görə bir kitab çıxardınız ki, bax, oxuyardı valideynlər. Bu, bilirsiniz, orada bəndlər var və o məsələlərin adi bir şey, mən bir şey deyim. Aha. Direktorun qapısı, direktorun otağı harda yerləşir və direktorun qapısı açıqdır yoxsa bağlıdır. Baxın, bağçada, uşaq bağçasında xüsusi fikir verməli olduğunuz birinci məsələ budur. Girdiyiniz zaman sizi kim qarşıladı və direktorun otağı hardadır? Əgər direktorun otağı girişin yanındadırsa, demək ki, bu müəssisənin rəhbəri girənə qarşılamaqdan xoşu gəlir. Əgər direktorun otağı heç işçi gedib onu tapa bilmirsə, aha, demək ki, bu müəssisənin rəhbərinə güvənmək olmaz. Heç bir ünsiyyət qurmur o valideynlə. Bu bir uşaq müəssisəsinin rəhbərinə sən güvənmirsənsə, aha, mən uşağımı güvəndiyim rəhbərinə güvəndiyim bağçaya qoya bilərəm. Çox gözəl bir məqama toxundu Rasif. Əslində düz dediniz. Əziz valideynlər, bax fikir verin. Mütləq bağçaya girəndə bir baxın görün direktor harda oturur. Yaxşı-yaxşı. Yanınıza görənsə yaxşı baxın. Əslində düz dedi. Burada bir zarafat eləyirik amma çox gözəl nüanslara toxundu. Seçim məsələsində təhlükəsizlik məsələsidir. Yəni son dövrlər gördüyünüz kimi uşaqların itmə halları artıb. Əgər bir müəssisəyə asanlıqla sən girə bilirsənsə, mütləq. Ora demək başqası da girə bilər. Bəli. Mənə bir sizlə maraqlıdır. Bu mənim də başıma gəlmişdi bu hadisə. Mənə dedilər ki, mənə təcili lazım idi ki, uşağı bağçaya artıq düzəltmək və dedilər ki, "Va, nə danışırsan? Yer yoxdur." Dedim, başa düşmə, mən hara gəlirəm ki, yer olmasın? Mən kinoya getmirəm ki, orada stol olmasın, mən əyləşim, kluba getmirəm, konsertə getmirəm, bilet almalıyam. Necə yəni yer yoxdur? Amma o mənim başıma gəlib. Bax, o dövlət müəssisəsindən kimsə gəlsəydi bizə, bu sualı verəcəkdi ki, necə yer yoxdur? Sonra axı, mən o bəzi belə-belə yollarla ora yenə də yol tapıram, necə olur onda yer olur? Bax, bu məsələ. O məsələni... Üzr istəyirəm, buyurun. Mən bir üzr istəyirəm. Bax, məsələn, biz indiki qızımın getdiyi bağça ilə bir dövlət bağçası vardı. Biz onun arasında qalmışdıq. Yəni, o bağça olsun, yoxsa bu bağça olsun. Biz o dövlət bağçasına, yəni bizim evə yaxın olduğu üçün, yəni təbii ki, bunlar hamısı şərtlərdir. Biz ora indi, siz dediniz kimi, belə-belə getmədi. Yəni, sıravi insanların getdiyi kimi bizə, mən şəxsən o qapıya 2 dəfə getdim. Yer yox idi. Getdim, yox, direktor, bugün yoxdur, sabah olacaq, sabah yoxdur, bürsün olacaq. Axı, mən dedim ki, mənə bir izahat verin, mən istəyirəm mənim övladım bu bağçada dövlət bağçası. Elə bir ət istəyirəm, deyir ki, sabah dedilər ki, valla bu bağçada... Sabah təzəsini kəsəcəyik. Bu bağçada yer yoxdur, bir də ki, bu bağçaya düşmək biraz çətin məsələdir.
belədir, helədir. Mən də gətirdim sabah sənədlərimi verdim özəl vaxtı. Bir dəqiqə, nəyin çətin məsələdir? Yox, bugün yer yoxdur, sabah olacaq. Sabah hə. Kimisə uşağını göndərəcəklər mənim uşağımı. Yəni bax, buna görə suallarımız qaldı. Çox təəssüflər olsun ki, biz həmin o ünvanlayacağımız insan gəlmədi. Yenə də deyirəm, rəsmi surətdə müraciət etdik, amma göndərmədilər. Üzr istəyirəm. O problem əvvəl Təhsil Nazirliyində də vardı. Yəni Təhsil Nazirliyinin tabeçiliyində olan müəssisələrdə. Bu gedir orta təhsil müəssisələri, məktəblər. Bəli. Əvvəl biz uşağımızı qoymaq istəyirdik məktəbə, gedirdik, deyirdilər bu məktəbdə yer yoxdur. Sonra nə edir Təhsil Naziri? Məktəblərə qəbulu elektronlaşdırdı. Aha. Bəli. Bəli. Bu günləri mən girirəm müəyyən bir şey var, elektron artıq görürsünüz var. Orada həmin məktəbdən iki şagird. Hansı məktəb, öz məsələn Xətai rayonunda yaşayıramsa, oradakı məktəblərdən mənə ən yaxın olanı seçirəm və ərizəni göndərirəm. Və o ərizə artıq məktəbdədir. Mən sabahlar uşağımın əlindən tutub sənədlərini də götürüb gedirəm ora rəsmiləşdirməyə. Bir qrupda nə qədər uşaq olmalıdır? Bir qrupda 20 uşaq olmalıdır. Ondan artığı icazə verilmir. Sabah mən gəlirəm Rasifin yanına. Rasif məni tanımır. Mən sıravı bir insanam. Yəni bir aparıcı deyiləm, gəlmişəm. Siz də deyəcəksiniz ki, məndə bağçada uşaq yer yoxdur. Yoxsa necə? Mən özəl müəssisəyəm. Əgər 20 yer dolubsa, aha, mən ondan artıq götürə bilmərəm. Bu normaldır. Hətta aha, bizdə 18 yerlikdir. Yəni biz onu azaldırıq. Özəl olduğumuza yəni, siz deməyəcəksiniz ki, 2 gündən sonra gəlin yer olacaq. Yox, axı mən özələm. Yer yoxdursa deyəcəm yoxdur. Varsa götürəcəm. Amma demirsiniz ki, 2 gündən sonra gəlin yerimiz olacaq. Yox, əlbəttə ki, onu deyə bilmərəm. Necə 2 gündən sonra? Yəni nəyin edəcəm mən 2 gündən sonra? Rastlaşdığı yəni, fakt. Ona görə dedim. Obyekt böyüməyəcək ki, yəni. Yaxud da ki, kiminsə uşağını siz kənarlaşdırmayacaqsınız. Hə, kiminsə uşağını kənarlaşdırmayacaq. Bu nəzarət mexanizminin olmaması ilə əlaqədardır. İndi Təhsil Naziri o bazalar, elektron doldurulan ərizələr hamısı gedir məlumatda Təhsil Nazirinə. Təhsil Naziri görür hansı məktəbdə nə qədər boş yer var. Bəli. Amma icra hakimiyyəti hal-hazırda onu görə bilmir. Məsələn, əgər sizə hansısa bir bağça deyirsə ki, məndə yer yoxdur. Sən zəng edib icra hakimiyyətinə deyəndə ki, filan bağça deyir yoxdur, o direktor onun məlumatını verib axı, deyir ki, o da baxır kağızına, deyir yox, yoxdur da orada. Aha. Amma onu onlayn rejimə keçirsələr, avtomatik çıxan uşaq da orada görsənər, hamı düzdür, da onu görər. İndi baxın, dediniz ki, təhlükəsizlik, uşaqların təhlükəsizliyi doğrudan vacibdir. Mən məsəl üçün Sumqayıt şəhərində dövlət bağçası idi. Yəni mən özəl bağçaya qoymamışdım. Dövlət bağçası idi. Çox gözəl şəraiti var idi. Dediyiniz o təhlükəsizlik, hətta deməli bu direktorun özündən gəlir. Bəli. Savadlı olmalıdır. Bu xanım Moskvada bitirmişdi. Azərbaycan dilində yəni çox çətinliklə danışırdı. Azərbaycanlı xanım idi, amma o qədər savadlı idi. Deməli, bu özəl, mən əvvəlcə elə bildim o özəl bağçadır. Sonra gördüm ki, o dövlət bağçasıdır. Deməli, kameralar, bütün hər yerdə kameralar var idi. Siz dediyiniz şərait var idi ki, girək ki, belə direktorun qapısı açıq idi. Direktor əyləşirdi bütün valideynlərlə. Çox təmiz. Mən elə bilirdim ki, mən harasa bir başqa bir obyektə girirəm. Uşaq bağçası deyildi. Çox hər bir şeyə diqqət yetirirdi. Deməli, müəssisənin rəhbərinin böyük rolu var. Böyük rolu şərait var. Yaratmaq olar. Yəni belə bir bahalı bir şey deyil. Burada bir başqa məsələ var. Təhlükəsizlik dediyimiz zaman o demək deyil. Qapını bağla, heç kimi içəri buraxma. Yəni valideyni belə içəri buraxma. Bu günləri dövlət müəssisələrinin, uşaq bağçalarının əsas problemi odur. Valideynlər bağçanın içinə girə bilmir. Girə bilmir ki, görsün orada onun uşağı nə işlə məşğuldur. Niyə? Çünki orada onlar da deyir təhlükəsizlik üçün eləyirik bunu. Düzgündür mü bu? Yox əlbəttə ki, sən valideyni müəssisədən kənarlaşdırıb nə təhlükəsizlikdən, hansı inkişafdan danışa bilirsən. Bu uşaq inkişafı valideynin birbaşa iştirakı ilə ola bilər. Təlim tərbiyə prosesi valideynin iştirakı olmalıdır orada. Bütün. Sən valideyni kənara qoyub uşaq yetişdirə bilməzsən, uşaq tərbiyə eləyə bilməzsən. Valideyni bunun içinə qatmaq lazımdır. Valideyni öyrətmək lazımdır uşağı necə inkişaf elətdirsin. Çünki sən sabahları 5 yaşından sonra uşağın yanında olmayasan, ay bağça. Və valideyn bilməlidir ki, uşağına necə davranmalıdır ki, o 5 yaşından sonra məktəbə gedəndə də uşağına doğru davrana bilsin. 4 yaş yarımlıq sahilə. Demirəm, a 5. Bağçanı dağıdır bu dəqiqə. Bax, vallahi. İndi bir şey deyim. Bax, çox gözəl dedi ki, valideyn. Vaxt tapırsan mı o bağça ilə mütəmadi əlaqə saxlamağa? Mən necə deyim sizə, nömrələrim orada həkim. Məsələn, bizim bağçaya girəndə elə... Birinci qarşılayan insanlar həkim olur, yəni qapıda aha, insanı, bağçanın yanı həkimi, uşaqları nəzarət edən, bir də yana müdürün köməkçisi.
Fatimə xanım, ümumiyyətlə kollektivimizi də salamıram, çox razıyam. Və bu bağça elədir ki, bağçaya girən kimi girəcəkdə ayağa geyinilən kuyoklar. Yəni, bunu geyinirəm, mən sərbəst şəkildə axrandı salamlaşıram. Tək sən, keçirəm, yoxsa bağça... Gülay yox, olmayaraq, hamı. İstədiyim vaxtı gedirəm, mətbəxə girirəm, yəni uşaqların yəni, kuxunasına yəni, keçirəm. Yəni, icazə verilir ki, bəli, mətbəxə baxsa valideyn. Yenə qeyd edirəm ki, dövlət, yəni, bağçaların sayı çoxdur, müəyyən qədər də onlara büdcədən pul ayırır. Sadəcə, yenə deyirəm ki, o bağçanın rəhbərliyinə çox şey asılıdır. Bəli, ona görə indi ictimai nəzarət mexanizmləri ortaya düşür və sabahları siz, mən artıq bu haqda ictimai nəzarətçi olaraq bu haqda danışa biləcəyik. Yəni, Prezidentimizin də bununla bağlı xüsusi fərmanı olur ki, ictimai nəzarəti artırın. Artırın, düzdür. Biz artıq bunu geyib tələb eləyə biləcəyik bundan sonra və o yaxşı bir haldır ki, biz bunu deyə bilərik. Yaxşı. Bir problem haqqında danışmaq lazımdır ki, o həllini tapsın. Biz də danışırıq. Söhbətimizi davam etdirəcəyik. Maraqlıdır. Kanalı dəyişmirsiniz. Bir neçə dəqiqəli reklamlara baxın. Reklamlara da baxmağa dəyər, çünki ondan da faydalanmaq lazımdır. Tükürpədici faktlar. O bağçadan uşaq öz başına çıxıb getmişdi. O uşaq o bağçadan sonra çox dəyişib. Yenə də valideyn məsuliyyəti. Ən azından vicdan olmalıdır. Birazdan. Bax, mənə bilirsiniz nə maraqlıdır. Uşaq bağçaya getdi, evə qayıtdı. Yəni, hər gün axşam evinə gəlirdi. Valideyn bir maraqlanmalıdır da, sən bugün bağçada nə etdin, nə etmədin, nə yedin, mənim maraqlıdır. Gülay, sahilə gəlir, yoxsa elə deyirsiniz ki, şəhərdə uşaqda öz problemlərimiz, bir... Yox, bax, soruşursunuz mu ondan? O uşaq maşına oturarkən birinci söz olur ki, Dülay, bağça qutardı. Qutardı. Deyirəm ki, hə, qızım. Soruşuram, nə yedin, nə içdin, yəni mütəmadi belə yəni söhbətlərimiz olur. Məlumə sənə ak elədi, həmişə mi? Yox, yox, oynadım, şəlal. Görsün nə soruşuruq, ak elədi, nə yedi, nə içdi? Məlumələrin adını deyir, danca məlumə deyirəm ki, qızım, bu məlumə demirsən, adını qoymursan sən. Görürəm ki, amma o uşaq o bağçadan sonra çox dəyişib. Çünki əvvəllər bağçadan öncə uşaq görəndə, vururdu, hətta dişləyirdi. Amma yəni beləcə yəni uşaqların ünsiyyəti yox idi. Evə də hamısı böyüklər. Amma bağçadan sonra artıq bu uşaqların necə deyim, bəlkə də bu yəni yaxşı olmağı mən çox da belə şey eləmək istəmirəm. Amma bəlkə də yaxşı olmağının birinci növbədə səbəbi odur ki, bu özəldir. Məsələn mənim o böyük ortancıl bacımın oğlu bir gün oturmuşduq evdə ağlaya-ağlaya girdi içəri ki, ana, mənə yemək vermədilər, baxdı, qatıb boşuşmadım, o nə demək vermədilər? Yox, ikincini vermədilər, dedim, mən doymadım, ikincini vermədilər. Mən demək istəyərdim ki, yəni, o bağçada yəni, işləyən müəllimələr yəni, ən azından vicdan olmalıdır, belə ürək olmalıdır ki, çünki orada körpə uşaqlardır. Əlbəttə, əgər mən uşağı nəzarət, uşaq nəzarətdədirsə, hətta o uşaq bir... Deməli, o bağçadan, mən demirəm hansı bağçada, o bağçadan uşaq öz başına çıxıb getmişdi. Valideyn gəlib deyib ki, aa, buradaydı indi. Deyir, necə yanı buradaydı? Uşaq öz başına çıxıb gedib. Bilirsiniz, nə yaxşı ki, evləri yaxın olub evə gedib. Baxın, görün nə qədər. Necə böyük sərbəst şəkildə, necə yan uşaq çıxdı, getdi, nə olsun ki, 6 yaşı var və yaxud da ki, 5 yaşı var. Yenə də valideyn məsuliyyəti, uşağı verdik bağçaya, o demək deyil ki, biz məsuliyyətdən uzaq olduq. Deməli, valideyn bağçada, məktəbdə, hətta evləndirəndə belə yenə də məsuliyyət valideynin üzərinə düşür, nəzarət eləyirik ki, ay aman, uşağım nə yedi, nə yemədi, bax bunu, deməli, bir olmalıdır, bağlantı olmalıdır müəllim, istər dövlətdə, istər özəldə müəllim, valideyn bağlantısı olmalıdır. Özü də yüksək səviyyədə, biri-birinə anlayışlı olmalıdır, əziz valideynlər. Yenə də qeyd edirəm, o sizin özünüzün ixtiyarınızdadır. Dövlət bağçasıdır, özəl, çox gözəl dövlət bağçalarımız var. Yenə də deyirəm, hamısına şamil etmək olmaz. Yenə də, nə deyirlər, o rəhbərlikdən özündən, yəni onun o kim ki, həmin müəssisəyə, həmin bağçaya rəhbərlik edir, ondan çox şey asılıdır. Mən yenə deyirəm, dövlət məktəblər, bağçalarımız var ki, çox yüksək səviyyədədir. O menuda da elə uşaqlara nə lazımdır, onu da yedizdirirlər. Çox gözəl. Amma bir şey var ki, özünüz maraqlı olmalısınız. Yenə də, bağçadır, getdi, gəldi, o rəhbərlikdir, bağça bütün günü sutka ərzində işləmir, 6-da, 7-də gedirsiniz, evladlarınızı götürürsünüz. Sadəcə ünsiyyət qurmaq lazımdır müəllimlərlə, həm bağçada, həm də elə məktəbdə. İstəyirsiniz uşağınız sağlam olsun, istəyirsiniz savadlı olsun, siz həmin müəllimlə tələb eləyin. Tələb eləyin.
İndi eğer şikayet etmək istəyirsinizsə, o kadar şikayet etməyə gedirsiniz, öz tələblərinizi irəli sürürsünüz, hər bir şeyə baxırlar. Tək ki siz istəyin və təmbəllik eləməyin necə deyərlər. Bir şey qeyd edeyim, bax, özəl bağçalarda indi şükür Allah, kimin imkanı varsa o bağçanı açır. Amma mən belə düşünürəm ki, bu dövlət bağçalarında rəhbərliyi, müdürü təbii ki, indi yuxarı yəni hissələrdə olan insanlar təyin edir. Təyin olunanda da o insan belə ürəyi uşaqlara yanan insanlar Bəli. Olmalıdır. Çünki dövlət bu şəraiti yaradır. Bu bağçanı açıbsa, yəni bunu qurubsa, dövlət bütün şəraiti verir. Amma orada oturan o müdüriyyət, onu özünə, uşağı sevmək lazımdır ki, o yaradılan şəraitdən bu uşaqlara istifadə eləsin. Mütləq hüquqlarımızı bilməliyik. Qanun var, qanun bizim üçün tətbiq olunub. Sadəcə bir balaca beynimizi işlədək, vərəqləyək, oxuyaq ki, biz nə etməliyik, hara şikayət etməliyik. İnandırım ki, şikayətlərə də elə gözəl baxırlar. Ona görə hüquqlarınızı bilin və yenə sonda cəmiyyətə gələcəm. Sağlam cəmiyyət üçün, sağlam uşaqlarımızın böyüməsi üçün heç olmasa bir balaca da olsa, əziz valideynlər, tənbəllik etməyin, araşdırın, oxuyun, baxın, bir balaca mütailə eləyin. Seriallara da az baxın, nə bilim, o telefonlara telefon, da əsas telefon. Bu dünyanı lərzəyə gətirəcək, o xəstəlik də başlayacaq. Uşaqlara da telefon verməyin, sağlam olsun uşaqlarımız. Mən təşəkkür etmək istəyirəm Gülay sizə, Rasif sizə. Çox, olun, çox gözəl, maraqlı respondentlərim oldu mənim, bugün müsahiblərim oldu. Mən ən sonda bir şey vurğulamaq istəyirəm. Bu veriliş açıqdır. Mən son 10 ilə yaxındır Azərbaycan kanallarına baxanda xüsusi seçim eləyib baxıram. Bizi seçdiniz. Yox, əlbəttə məni ki, sizi seçdim. Bəli. Məsələ bir siz nədədir? Və mən izləyirdim bu kanalları və fikir verirdim ki, biz daha çox oynamağa, əylənməyə. O da lazımdır. Yəni, o da lazımdır. Heç kim buna heç nə demir. Söhbət. Amma onun yanında biz insan valideynlərimizi maarifləndirməliyik. Mütləq lazımdır. Və bu veriliş, inanmazsınız, bir 5 il bundan qabaq buna ehtiyac var idi. Və o zaman, belə deyək də, yada düşmürdü. Yaxud da biraz ola bilsin, televiziya məkanı düşünürdü ki, hələ lazım deyil. Ən azından bu günləri açılıbsa, bunu qoruyub saxlamaq lazımdır və mən sizə uğurlar arzulayam. Bu lazım olan buydu. Və bu verilişə mən uğur arzulayıram. Çalışın ki bu davam eləsin. Yəni çalışarıq, vuruşarıq. Bəli. Mən təşəkkür etmək istəyirəm bu gözəl məkana görə, Kare Mebel Salonuna, Babək Prospektə, hansı ki 50-də yerləşir. Gəlin bu gözəlliyi, rəngarəngliyi öz gözünüzlə görün. Seçim gözəldir. Təşəkkür edirəm Sultanım Gözəllik Salonuna, Ülkər xanım başda olmaqla oradakı bütün xanımları buradan salamlayıram və ünvanı görürsüz orada, deməyə ehtiyac yoxdur. Və əlbəttə ki, geyinmə görə Lady Sharon mağazalar şəbəkəsinə 95 manat və daha yüksək məbləğdə əgər gözəl xanımlar nəsə alsanız, çanta hədiyyə olacaq. Yəni çanta seçiminiz də orada özünüz seçəcəksiniz ki, mən bu çantanı istəyirəm. Təşəkkür edirəm. Rasifin sözünə qüvvət, mariflənmək, ümumiyyətlə bu istiqamətdə valideynlərə kömək etmək, əlbəttə ki, biz televiziya işçilərinin, mən deyərdim ki, doğrudan da bu bizim borcumuzdur. Çünki televiziyaya elədi ki, qonşu dedi, o dedi, bu dedi, bir nəfər, iki nəfər bəlkə başa düşdü. Amma televiziyada bütün verilişlər məhz siz tamaşaçılar üçündür. Oynamaq da lazımdır, oxumaq da lazımdır, kinoya baxmaq da lazımdır. Amma mən elə gəlir ki, birinci yerdə mariflənmə, nəyisə öyrənmək gedir ki, biz də o öyrəndiklərimizi verilişlərdən ailəmizdə tətbiq edək və sağlam ailəmiz olsun. Bu qədər.